Değerli vətənlər, indi mənə sual verə bilərsiniz ki, bu liftçi, manav, nə edirsən bu liftçi? Mən də sizə cavab verəcəm ki, bu liftçi mənim Mehriban Əliyev almış. Təzə yenə sual verə bilərsiniz ki, Mehribanın liftçi öz üzərindədir, bu nədir? İndi mən sizə deyim. Bu Mehriban Əliyeva qazilərimizin pulunu kəsir. Qazilərimizin pulunu kəsir, uşaq pulunu kəsir, elə deyilmi? Və özünə liftçi alır. Mən də bu liftçiyi Mehriban Əliyeva aldım, qəşəng deyildi. Canı yanmış Mehriban Əliyeva, bax cibimdən babat pul gəldi daha bu liftçi. Bu liftçi üçün. Çünki sən xalqın pulunu yeyirsiniz, ərri arvaddır, sən Mehriban Əliyeva. Lukaşenko ilə yaxşı cıngıldaşmaq üçün, özünü yaxşı göstərmək üçün Lukaşenkonun qabağında liftçi alırsan, bu liftçiyi alırsan ki, bahalı-bahalı. Xalqın, qazilərimizi Türkiyədə, orada, burada, İsraildə əməliyyat elətdirmirsiniz, komada saxlayıb öldürürsünüz qaziləri. Mən də deyirəm ki, Mehriban Əliyeva, o qazilərin puluna liftçi alma, mən səni buradan liftçi alıb göndərirəm da. Və bu Tursi'də, bu Tursi'də. Görsən nə qəşəng güllü çiçəkli Tursi'də, qiymətli zadı üstündə, bir dəqiqə almışam, hissiz-hissiz çıxıb. Bu Tursi'də sənə, İlham Əli, bu Tursi'də sənə almışam ki, uşaq pulunu yemeyin, uşaq pulunu kəsib, qazinin pulunu kəsib, xalqın pulunu kəsib, xalqın sərvətini kəsib, özdə liftçi tuman almayın. Mən sizi alıb göndərərəm. Və buradan, bundan sonra Əlin Ağayev, Əlin Mıxıyev, Dövlət Terror Xidmətinin rəisi. Sizə də bir liftçi alıb göndərəcəm, arvadınıza bir liftçi alıb göndərəcəm, xalqın pulunu yemin. Və buradan yeri gəlmişsən, bu kampaniyanı Avropada start verirəm. Avropada yaşayan siyasi mühacirlər, siz də bax, Mehribana bir liftçi alaq, İlhama bir Tursi alaq kampaniyasına siz də qoşulun. Bunları bu şərəfsiz ailəni, bu pozğun ailəni belə gözdən salmaq lazımdır. Mehriban Əliyeva, bax, liftçiyi sənə kargo ilə göndərəcəm, ekspres çəkdə gəlib satacaq. Prezident aparatına, bax, bu ikisində Prezident aparatının ünvanını verəcəm, ora göndərtdirəcəm. Mehriban Əliyeva, bax, yenə deyirəm, ala bu liftçiyi, xalqın pulunu kəsmə. Səni ant verirəm, sənə Allahın yoxdur biləm. Sənə ant verirəm Allaha, xalqın pulunu kəsməyin. Ala, mən sənə buradan ən bahalı görsə, ən bahalı liftçi alıb sizə göndərirəm mən. Ən bahalı liftçi alıb göndərirəm, amma xalqın pulunu yemin. Əlin Ağayev, Vilayət Eyvazov, sizin arvadlarınızı da belə liftçi tuma alıb göndərəcəm. Yetər ki, xalqın pulunu yemin, aş şərəf sizə. Və Avropadan da bu kampaniyanı start verirəm. Hər kəs bir liftçi tuma alır İlhama, belə qəşəng rəngli İlhama, Mehribana liftçi tuman alıb göndərsiniz ki, xalqın pulunu yemin. Bu qədər.